Realda siz, ümumili lider Heydər Əliyevin 101 illik xatirəsinə həsr olunan avar çəkmə üzrə Prezident Kuboku 2024 regatası davam edir. Bugün turnirdə sonuncu yarış günündür və biz Suqovuşanda start götürən mübarizəyə Mingəçevirdə yekun vuracağıq. Bugünə dək 3 mərhələ reallaşıb və bu 3 mərhələdə iştirakçılar arasında qaliblər müəyyənləşib və sevindirici oldu ki, qaliblər arasında bizim gənc avar çəkənlərimiz də var. İstəyirəm mən sizə 3 günlük nəticəni danışım. Yarışın ilk günündə Suqovuşanda ilk medalımız bürünc medal oldu və gənc avar çəkənimiz Amil Ramazanov bürünc medalı yiyələndi. Daha sonra ikinci gündə Mingəçevirdə yarış davam elədi və həmin gün, dünən daha doğrusu, idmançılarımız bir dəst medal qazandılar. Əlimurad Hacızadə qızıl medalı yiyələndi. Nurlan Paşayev isə ikinci yerin qalibi oldu. Qiyas Əhmədov isə cütlük yarışında bürünc medalı yiyələndi. Bugün də bizim medallarımız var. Bugün də idman Qatılarımız medal qazanmağa davam edirlər. Baxmayaraq ki, regata hələ də davam edir və çətin hava şəraiti burada Mingəçevirdə çox küləkli, sərin hava var və bu da avar çəkənlərə çətinlik yaradır. Amma buna baxmayaraq bizim idmançılarımız medal qazanmağa davam edirlər. Bugün bir bürünc, bir gümüş medalımız var hələ ki. Sərhad Fərhadlı və İbrahim Məmmədzadədən ibarət iki nəfərli kayak yarışında bürünc mükafatı yiyələndi bizim təmsilçilərimiz. Və bizim eyni zamanda bir gümüş medalımız da var və yarış davam edir. Bugün axşam günorta saatlarında yarışa yekun vurulacaq. Axşam saatlarında isə regatanın möhtəşəm bağlanış mərasimi keçiriləcək və burada eyni zamanda Mingəçevir sakinləri üçün xüsusi konsert proqramı da təqdim olunacaq ki, bu regata eyni zamanda yarış həyəcanı ilə olduğu kimi bu əyləncə həyəcanı ilə də, əyləncəsi ilə də yadda qalsın. Mingəçevir sakinləri üçün yadda qalan olsun. Bir dəqiqə qeyd edeyim ki, burada 21 ölkənin 30-a yaxın komandasının heyətində var. Çəkənlər mübarizə aparırlar. Bu sahədə çatdıracaqlarım hələlik bu qədər, amma gözünüz realda olsun, çünki bizim idmançılarımız yarışmağa davam edirlər və onlar ümid edirik ki, medallar qazanmağa davam edəcəklər. Biz də sizi canlı bağlantılarımızla bunlardan xəbərdar eləyəcəyik. Realda qalın.